Bakıda bir piyadanın ölümü, digərinin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Nizami rayonu Mikayıl Əliyev küçəsində qeydə alınıb. Toydan çıxıb yolu keçmək istəyən 65 yaşlı Kəmalə Bağırova və 63 yaşlı Gülarə Əfəndiyevanı hərəkətdə olan minik avtomobili vurub. Yaralılar ağır vəziyyətdə xəstəxanaya çatdırılıblar. Gülarə Əfəndiyeva həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Nə üçün vurub ona?